Bugün səhər saatlarında Bakı şəhərində səyyar tibbi xidmət göstərən avtomobilin düşdüyü ağır qəzanın görüntüləri kanalımızın qaynar xəttinə daxil olub. Video kadrlarda qəzanın nə qədər şiddətli olması aydın görünür. 99 PK 206 dövlət nömrəli nişanlı Xəzər markalı avtomobil idarə etməni itirərək qəza törədi. Hadisə şahidlərinin sözlərinə görə avtomobildə yüksək sürət olub. Qəza sonrası avtomobildə yanğın hadisəsi baş verib. Hadisə yerinə dərhal yanğın söndürənlər və polis əməkdaşları cəlb olunub. Qəzanın baş verdiyi yerdən olan görüntüləri sizlərə təqdim edirik. Hadisa gördünüz kimi Kodesan Sədərə Ziraat Mərkəzinin yaxınına olub. Səyyar tibbi xidmət maşınıdır, Xəzər maşınıdır. Aşaraq maşın yanı nəsi 206 maşında deyilənə görə tək şəxs olub. Şan sayəsində həmin şəxs sıxarlı maşında maşın tam olaraq yarasala düşüb. Bir dəqiqə